nümayişi Azercell təqdim edir. Futzal üzrə Dünya Çempionatının əsas seçmə mərhələsinin 5-ci qrupunda ilk 10 günündə Ukrayna və Makedoniya yığmaları qarşılaşıb. Bakı İdman Sarayında keçirilən oyun 2-1 hesabı ilə Ukrayna yığmasının xeyrinə başa çatır. Ukraynalılar və Makedoniya komandası hesabı açı. Gözəlməz əks hücum təşkil etdi Makedoniyalılar. Makedoniya komandasının 6 nömrəli oyuncusu bu Mikevskidir. Ukraynalılar hücumu davam edir. Qapıya doğru zərbə. Əsasında Rusiya çempionatında çıxış edir bəzi Ukraynalı futbolçular. Bu arada Ukrayna yığmasının hücumu davam edir. Top qapı tirinə dəydi. Saat 1-0. Makedoniya komandasının xeyrinədir. Və Ukraynalılar indi çox əla imkan əldə edirlər. 50 oyun yox idi, hakim bildirir. Qapı doğru zərbə və gol. Nəhayət ki, Ukrayna milli komandası istədiyi qolu vura bildi və bu qolun müəllifi Deniz Avsyannikov olur. Dmitri Sorokin. Ivanov. Sorokin. Qapıya doğru zərbə və gol. Ukrayna komandası nəhayət ki, ikinci qolu da vurdu. Roman Kordoba. Ukrayna seçmə mərhələsinin ilk görüşündə Makedoniyanı 2-1 hesabı ilə məğlub edir.